Ermənilərin cəmiyyətinin inkişafına xidmət edəcək ideyaları və təkliflərinin konstruktiv şəkildə həyata keçirilməsini dəstəkləməkdir. Asan Könüllülərinin Könüllülər Parlament Azərbaycan layihəsi Daşkəsən rayonunun Xoşbulaq yaylağında inşa olunan Gənclərin Təlim və İstirahət Mərkəzində həyata keçirilir. Könüllülər Parlamentinin açılışında bildirildi ki, layihənin əsas məqsədi gənclərin vətəndaş mövqeyini yüksəltmək və cəmiyyətin inkişafına xidmət edəcək ideyaların, təkliflərin konstruktiv şəkildə həyata keçirilməsini dəstəkləməkdir. Layihə çərçivəsində Azərbaycanın əsas qanunverici orqanı, Milli Məclisin şərti olaraq iş prinsipi, müxtəlif komitələrin fəaliyyəti canlandırılır. Gənclər müxtəlif qanun layihələrinin hazırlanması, təkliflərin verilməsi, müzakirələrin aparılması və digər məsələlər haqqında ətraflı məlumat alacaqlar. Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev bilikli və peşəkar gənc kadrlara, diplomatlara böyük ehtiyac olduğunu nəzərə çatdırıb. Bu cür layihələrin gənclərə böyük təcrübə qazandırdığını bildirib. Məsələnin qoyuluşunu həll etmək, ümumiyyətlə hər hansı bir fikir ətrafında diskussiyaların, debatların aparılması, Azərbaycanın təmsilçiliyini, bütün bu istiqamətlərdə bu layihələr böyük bir təcrübədir gənclərimiz üçün və biz Gənclər İdman Naziri olaraq çalışırıq ki, bu layihələr dəstək verək. Könüllülər Parlamenti Azərbaycan layihəsi 3 gün davam edəcək. Layihənin hər bir iştirakçısı özünü millət vəkili kimi sınayacaq. Ölkədə gənclər siyasətinin uğurlu nəticələri, mövcud qanunvericilik, gənclərlə bağlı yeni təşəbbüslər ətrafında müzakirələrdə iştirak edəcəklər. Könüllülərin siyasi xadimlər, dövlət və hökumət rəsmiləri millət vəkilləri ilə görüşləri də təşkil ediləcək. Əhməd Qədirovlu, Səbuh İbrahimov, Nərmin Xəlilova xəbərlər.